Ünlü bir insanın evladı olmaq, ünlü bir insanın nəvəsi olmaq böyük bir yükdür. O yükü də qürurla və necə deyərlər, onurla daşımaq lazımdır. O bir ağır yükdür, amma hər adamın qismət olan yük deyil. Onu da düzgün bir şəkildə yaşamaq lazımdır, belə bir həyatı. Nəsibə xanım, ümumiyyətlə istəyirdim sizi belə deyək, ekranda görsün, kinoda görsün. Təbii. Yoxsa sizin istəyiniz olur? Yox, daha doğrusu mən bu sənəti seçmişəm. Təbii ki, mən bu sənəti seçəndən sonra o məni ekranda təbii ki, görməyimi də sevinib, dəstək də olub, kömək də eləyib. Mənim hiss olunmaz arxamda duran bir müəllimim olur. Azərbaycan kinosu haqq elədiyi yerdə deyil. Azərbaycan kinosu belə bir güclü keçmişi ilə Həsən Seyidbeyli kimi bir rejissorla və adlarını çəkməklə bitirməyən bir çox rejissorlarla daha doğru yerdə olmalıydı, daha güclü yerdə olmalıydı. Mən elə bilirəm ki, o hamımızın səhvidir. Onu düzəltmək lazımdır. Çünki Azərbaycan kinematografiyası haqq elədiyi yerdə deyil.